إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. ونشهد أن لا إله إلا الله وحده لا شريك له. ونشهد أن محمدا عبده ورسوله. أما بعد. Riyad-ı Salihin kitabı Təvazökarlıq bölümü və möminlərə qol qanat açmaq haqqında bölüm. 608-ci hədis. Hədis Ənəs radiyallahu anhudan rəvayət olunur. Ənə Rasulallah sallallahu aleyhi və səlləmə kənə idə əkələ ta'amən lə'iqə əsabi'əhu thələf. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem yemək yediyi zaman üç barmağını yalayardı. Qala və qala İzə səqatat lukumətu əhədikum fəl ənhəl ədə vəl yəkülhə vələ yedəəhə lişşeytan. Sonra deyir ki, Peygamber sallallahu aleyhi ve sellem böyle buyurmuştur. Sizden birinin lokması, yemek yediği zaman lokması yere düştüğü zaman ona bulaşan bir şeyi temizleyip lokmanı yesin, onu şeytana bırakmasın. Ve amara en tusletel qas'atu. Ve hemçinin Peygamber sallallahu aleyhi ve sellem yani kabın, yani yemek kabının sivrilmesini, sıyrılmasını, temizlenmesini emreder ve derdi ki fe innekum la tedrun fi ayyi ta'amikum el baraka. Ravahu Muslim. Çünkü bereketin yemeğin hansı hissesinde olduğunu bilmezsiniz buyurur. Müellif rahimehullah tavazökarlık bölümüne bu hadisi delil olarak getirmiştir. Yani bu hadiste yani Peygamber sallallahu aleyhi ve sellem üç parmağını yalayardı ve bu da bu işin yani devamlı olmasını bildirir. Yani her defa yemek yediği zaman bele ederdi. Yani orada geçen kâne sözü bunun devamiyetli olmasına delalet edir. Üç parmağını yalayardı. Yani baş parmak, şehadet parmağı ve orta parmak. Yani bu üç parmağıyla yani Peygamber sallallahu aleyhi ve sellem yemek yerdi. Eğer insan indi eğer kaşıkla yiyirse, demeli kaşıkta olanı yalamalı, yani üst, kaşıkta bir şey bırakmamalı. Yani bu mesele ne üçündür? Yani parmağı yemek yedikten sonra üç parmağı yalamak. Yani bir taraftan bereketin hasıl olması üçündür. Necə ki Peygamber sallallahu aleyhi ve sellem hadisin sonunda buyurur ki fe innakum la tedrun fi ayyi taamikum el baraka. Çünkü siz bereketin yemeğin hansı hissesinde olduğunu bilmezsiniz. Olabilir o hissede bereket kalmış olsun. Ve aynı zamanda da nimetin korunması vardır. Hem bereketin hasıl olması ve hem içinin nimetin korunması. Yani insana emr olunmuştur ki yani parmağını yalasın veya yalattırsın. Demeli üç parmağını Peygamber sallallahu aleyhi ve sellem yalayar. Yani bu yani ayıp olacak bir iştir. Yani insan tabiatının hoşlamadığı bir iştir. Cevap hayır. Bu Peygamber sallallahu aleyhi ve sellemin yoludur ve bu da en kamil yoldur. Yani olabilir ki bazı insanlar onu çirkin formada etsin, yani o insana gayrır ama ümumiyyətlə bunun yani bu formada olması
yani Peygamber sallallahu aleyhi ve sellemin yoludur. Ve sonra buyurur ki اِذَا سَقَطَتْ لُقْمَةُ اَحَدِكُمْ فَلْيُمِتْ عَنْهَا الْأَذَى وَلْيَأْكُلْهَا. Sizden birinin lokması yere düştüğü zaman orada eziyet verecek bir şeyleri itirsin ve onu yesin. Yani bakın Peygamber sallallahu aleyhi ve sellem yani bunu o vakit söylemiştir ve o vakitte onların yani evleri torpaqdan idi və indiki kimi xalça və yaxud salınan süfrələr yox idi. Və çox vaxtda o yemək torpağın üzərinə düşərdi və həmçinin yəni loxmanı çikləndirəcək bir şeylər ora yapışırdı. Torpaq və yaxud daşlar. Və bununla yanaşı Peyğəmbər sallallahu aleyhi və səlləm yəni ora yapışan əziyyət verici şeyləri təmizləməyi buyurur və sonra o loxmanı yeməyi buyurur. Amma bugün isə yəni artıq hər yer təmizdir və bununla yanaşı insanlar yəni süfrəyə düşən bir şeyi yemək istəmirlər. Çünki düşdüyü zaman təmiz süfrəyə düşür. Və bununla yanaşı insanlar buna bir yana yanaşır, bunu tərk edir. Peyğəmbər sallallahu aleyhi ve sellemin əmr etdiyi hər bir işdə də xeyir vardır. Fəlyumit anhəl ədə və buyurur ki, orada əziyyət verəcək bir şeyi itirsin və liyəkulhə və onu yesin. Və bu da Peyğəmbər sallallahu aleyhi ve sellemdən olan bir əmirdir. Yəni, insan boyun qaçırmasın, yəni özünü böyük aparmasın, təkəbbürlük etməsin. Və deməsin ki, mənim əslən buna ehtiyacım yoxdur, yemək onsuz da çoxdur. Və ola bilsin, Peyğəmbər sallallahu aleyhi və səlləm bunu yeməyin az olduğu vaxtda demişdir. Deyirik ki, xeyr, bundan nəzərdə tutulan bu deyildir. Bundan qəsd olunan bərəkətin hasıl olmasıdır. Ola bilər, bərəkət o yerə düşmüş loxmada olsun. Bu bir tərəfdən, əgər insan çox yemək yiyərsə, yemək nə qədər çox olsa belə, əgər o yeməkdən bərəkət qaldırılıbsa, insan yenə doymayacaq, bədəni faydalanmayacaqdır. Və həmçinin onu şeytana buraxmamalıdır. Və buna görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, وَلْيَأْكُلْهَا وَلَا يَدَعْهَا لِشَيْطَانَ onu yesin və onu şeytana buraxmasın. Yəni, şeytan da yeyirmi? Bəli, cavab belədir ki, bəli, yeyir. Və həmçin bu barədə hədislər də vardır ki, insan evinə girdiyi zaman Bismillah deməyi unudarsa və həmçinin yemək yediyi zaman Bismillah deməyi unudarsa, yəni şeytan öz yoldaşlarına deyər ki, artıq gecələmək üçün yeri də tapdınız və həmçinin şam yeməyini də əldə etdiniz. Və neçə-neçə insanlar evinə girdiyi zaman onunla bərabər bir dəstə şeytan daxil olur və onunla bərabər gecəliyir və onunla bərabər yemək də yeyirlər. Yəni, kim buna razı qala bilər? Yəni, bu da qeybi məsələlər, bunu bizə xəbər verən Allah Rasulü sallallahu aleyhi və səlləmdir və onun dedikləri də özündən deyil, vəhi, yəni Allah-u Teala tərəfindəndir. Yəni, bizimlə onlar arasında olan bir maniyə təsmiyə, yəni Bismillah deməkdir. Artıq bununla hər şey bitir. Yəni, hər bir şeydə sadəcə Bismillah demək, yəni insanın yəni bu kimi şeylərdən qorunmasına səbəb olur. Hətta Peyğəmbərimiz sallallahu aleyhi və səlləm qabların ağzını örtməyi, hətta qapaq olmasa belə bir çubuğu belə eninə qoyaraq, yəni açıq buraxmamağı bizə buyurmuşdur. Çünki yəni ildə bir gecə vardır və o gecədə xəstəlik nazil olur. Yəni, açıq olan hər bir qaba o xəstəlikdən nazil olur. Cabir ibn Abdillah deyir ki,
سمعت رسول الله صلى الله عليه وسلم يقول Peygamber sallallahu aleyhi ve sellemin böyle dediğini işittim. Gattul ina'a ve avkus sika'a fe inne fis seneti leyleten yenzilu fiha veba'un. Kabların ağzını örtün ve tulukların ağzını veya su kablarının ağzını bağlayın. Çünkü ilde bir gece vardır ve o gecede veba nazil olur. لَا يَمُرُ بِإِنَاءٍ لَيْسَ عَلَيْهِ غِطَاءٌ اَوْ سِقَاءٌ لَيْسَ عَلَيْهِ وِكَاءٌ اِلَّا نَزَلَ فِي مِنْ ذَٰلِكَ الْوَبَاءِ Yani o veba ağzı açık olan her bir kabın yanından geçtiği zaman, yemek kabı veya su kabından yanındaki zaman o gecede o vebadan o kablara nazil olur. Yani bu da öyle bir meseledir ki hiç başkaları yok, hatta birçok ibadet ehli bile yani bu meseleye dikkat yetirmir. Yani kabların, yani ağızlarının örtülmesi, bağlanması. Hatta insan bir örtecek bir şey tapmasa çubuğu bile Bismillah diyerek koyması kifayet edir. Ve ne kadar hastalıklar insanlara üz verir. Yani böyle açık kablardan yemek yediklerine göre. Çünkü o kablara o hastalıktan nazil olmuş. Sonra hekimlerin yanına gelir ve sebebini de bilmirler. Hardan o hastalık kaynaklanmıştır. Demek bu hadisten delil olan hissesi olur ki şeytan da yeyir. Yani şeytan yani insanın birçok işlerine şerik olur. Eğer insan Bismillah demese, Bismillah demese şerik olur. Yani onunla beraber yeyir, onunla beraber yatır. Ve hemçinin geceliyir. Onunla beraber şeytan senin düşmenindir ve buna da sen imkan vermemelisin. Sadece Bismillah, her bir işte insan Bismillah demekle artık korunmuş olur. Hiç Bismillahirrahmanirrahim de yok. İnsan bunu Fatiha'nı okudu o zaman, Kur'an okuduğu zaman yani bunu deyir. Yani ama işlere başladığı zaman sadece Bismillah deyir. وَأَمَرَ أَنْ تُسْلَةَ الْقَصْعَ Ve hemçinin Peygamber sallallahu aleyhi ve sellem yani yemek kabının da temizlenmesini, sivrilmesini, sıyrılmasını em etmiştir. Ve sonra buyurmuştur ki فَاِنَّكُمْ لَا تَدْرُونَ فِي اَيَّ طَعَامِكُمْ الْبَرَكَ Yani çünkü siz bereketin yemeğinizin hansı hissesinde olduğunu bilmezsiniz. Hadisi Müslüm rivayet etmiştir. Yani Peygamber sallallahu aleyhi ve sellem bir kabdı. Yemeğin ortasından, hemen kabın ortasından yemeği qadağan etmiştir. Ne üçün? Ve sebep olarak da getirir ki, bereket o kabın yemeğin ortasına nazil olur ve insan diye ortadan başlamamalı. Eğer ortadan başlayarsa başka insanları, çünkü onlar ham bir kabdan yiyirdiler. Yani bir deste insan bir kabdan yiyirdi. Yani indiki kimi değil, herkes öz kabından yesin. Ve böyle bir kabdan yediği zaman ortadan başlamayı Peygamber sallallahu aleyhi ve sellem qadağan etmiştir. Eğer böyle ederse başka insanları o bereketten mehrum koymuş olur. Ona göre yemeğin kenarından yemeli. Ve sonra da yemek yedikten sonra kabın da temizlenmesini, yani sivrilmesini, sıyrılmasını emretmiştir. Ve hemşinin buyurur ki فَاِنَّكُمْ لَا تَدْرُونَ فِي اَيِّ طَعَامِكُمْ الْبَرَكَ Çünkü siz bereketin yemeğinizin hansı hissesinde olduğunu bilmezsiniz. Ona göre bu dikkat getirilmesi meseledir. Yani bereket meselesi. Her bir şeyde bereket vardır. Yemekte, içmekte, malda, kazançta, vaxtta bereket vardır. İnşallah olabilsin bu vardır yine gelecektir. Hususi olarak ona göre bu meseleye bizim oldukça büyük ihtiyacımız var. İbret mesela malın çokluğunda değildir. Veyahut da yemeğin çokluğunda değildir. Bazen insan yiyir ama doymur. Yani ibret bereketin olmasındadır. Ve bereket de nece hasıl olur? Müeyyen işlerle nece ki Peygamber sallallahu aleyhi ve sellem yani o hadislerde kayd etmiştir. Yani bir yerden yemek, Bismillah diyerek yemek,
ve yemeğin kenarına herkes öz qabağından yeməsi, yəni bunlar bərəkətin əldə olunmasına səbəbdir. Və Allah Teala da buyurur ki: "Velau enne ehlel qura amanu vettaqu lefetahna aleyhim barakatin minas sema'i vel ard, velakin kezzabu feakhadnahum bima kanu yaksibun." Əgər məmləkət əhli iman gətirib təqvalı olsaydılar, günahlardan çəkinsəydilər, biz onlara göyün və yerin bərəkət qapılarını açardıq. Lakin onlar təkzib etdilər. Biz onları qazandıqlarına görə, etdiyi əməllərinə görə yaxaladıq. Deməli, iman və təqvalı olmaq bərəkətin nazil olmasına səbəbdir. Və bəzən insanın çoxlu mal dövləti, var dövləti olur. Lakin bunun nə faydası vardır, əgər onda bərəkət yoxdursa? Bərəkət olmadığı üçün yoxa çıxır o mal dövlət və soruşsan ki, hara getdi, necə getdi, cavab belə olur ki, bilmirəm. Və aylıq maaşın hara getdi və insan özü də bilmir ki, o qədər pul hara gedir, bilmir. Və dünən cibində filan qədər pul var idi, artıq o yoxdur. Səbəb nədir? Səbəb bərəkətin qaldırılması. Və bu da bir çox işlərdə olur. Bir çox işlərdə, yəni bərəkətin qaldırıldığı zaman say çox ola bilər, amma ortada bir fayda olmasın. Və buradan da gərək insan yeməyindən bir şey saxlamasın. Əgər yemək qalarsa, gərək onu yeyən bir kimsə varsa ona versin. Və ona görə biz əlimiz altında olan qadınlardır və uşaqlardır. Az yeməklə də qani olmalı, öyrətməli, tərbiyə etməli. Ehtiyac miqdarında artıq olmamalı və belə edərsə insan bunun üzərində tərbiyə olunar. Bu hədisin faydalarından السنة في تناول الطعام أخذه بثلاث أصابع. Yemek kabul ederken onu üç parmakla götürmek sünnedir. من السنة لعق الأصابع ثلاث أو يلعقها أو يلعقها غيره. Ve üç parmağı yalamağın sünne olması. Hattabi rahimahullah der ki: ve ağılları pozulmuş bəzi insanlar bunu ayıblamışdır. Çünki toxluq onların təbiətini dəyişmiş və iddia etmişlər ki, barmaqları yalamaq iyrənc və ya çirkin bir şeydir. Elə bil ki, onlar bilmirlər barmaqları yalamaq və yaxud da qabı təmizləmək yeməyin bir hissəsidir. Hansı ki, özlərin yediyi yeməyin bir hissəsidir. Hansı ki, xor baxdığı yeməyin bir hissəsidir. Əgər insanın bundan əvvəl yediyi hissəsi çirkin deyilsə, yəni bu yerdə qalan hissəsində də bir iyrənclik, çirkinlik yoxdur. Və həmçinin barmaqları yalamaqda da. Əgər bu sabit olarsa, فليس بعد شيء أكثر من مس أصابع ببعض شفتيه وهو ما لا يعلم عاقل به بأسا إذا كان المس والمس جميعا طاهرين. Yəni insan barmaqları ilə yemək yeyərkən dodağına dəymiş, hər ikisi də artıq təmizdir. Və həmçinin insan dəstəmaz alarkən barmağı ilə də ağzını təmizləyir və yaxud da dişlərini təmizləyir. Yəni, heç kəs, ağlı olan heç kəs bunda bir çirkinlik və yaxud da ədəbsizlik görməmişdir. Və həmçinin faydalardan Peyğəmbər sallallahu aleyhi və səlləm barmaqları yalamaqda olan hikməti bəyan etmiş və həmçinin qabı sıyırmaqda olan, çünki insan bərəkətin harada olduğunu
Bilmir olabilir ki, olabilsin ki barmağa yapışan hissəsində və yaxud da qabda qalan hissəsində bərəkət orada qalmışdır. Yənbəğil mühafız alə ta'ami səqit və həmçinin faydalardan, yəni yerə düşmüş yeməyi də qorumaq, çünki bu niyəməti qorumaq sayılır və malın zay edilməməsidir, nə qədər az olsa belə. Və həmçinin faydalardan əsli əl-İslamu dinun nazafa, İslam təmizlik dinidir. Əgər yemək yerə düşərsə və əziyyət verici şeyləri təmizləmək lazımdır, onu yeməzdən əvvəl və sonra yemək. Bəyən ənə şeytanı qəd yüşərik l-abdə fi ta'an və şərab idə ləm yəxtəriz minhu bil vəsailə şər'iyyə. Və həmçinin faydalardan biri də odur ki, əgər insan şəri vasitələrlə qorunmazsa, şeytan onun yeməyinə və içməyinə şərik olur. Və Allah Teala istəyir ki, bizə də, sizə də nimətinə şükr etməyi nəsib etsin. Hələlik bunda kifayətlənir. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi və səlləm. Sual verilir ki, uşaqların balacalığından, toydan, nişandan və s. nəsə bir əşyanı yadigar saxlamaq olarmı? Əgər şəkil deyilsə, surətlər deyilsə, bir maniyyə yoxdur, əgər bunun bir başqa fəsadı olmayacaqsa. Əsas qadağa olunan, yəni surətlərin, şəkillərin saxlanılmasıdır. Sual verilir ki, bilmədən təkbirçilərin arxasında cəmaat namazı qılsam, namazım keçərli olarım. Bəli, namaz keçərli olur. Yəni, bir insan müsəlmandırsa, yəni onun arxasında qılınan namaz da səhihdir. Tək namaz qılanda əzan və iqamə vermək tək kişiyə aid yoxsa qadın da verməlidir. Bəli, həm kişiyə, həmçində qadınlar da əzan verməlidirlər. Sual verilir ki, saç əkdirmək olarmı? Yəni, alimlər fətvası var ki, yəni saç əkdirmək icazəlidir. Deyirlər ki, namazda ağıza tüpürcək gəldikdə udmaq olmaz. Belə bir şey varmı? Xeyr. İcazəlidir. Yəni, buna bir maniyyə yoxdur. Sual verilir ki, hər pis əməldən sonra yaxşı əməl günaha aparır. Bəs dərsə qulaq asmaq, əlavə namaz qılmaq, Quran oxumaq, bunlar kimi əməllər yaxşı əməl sayılır mı? Bunları etsəm etdiyim günah silə bilərim. Bəli, silə bilər. Əlbəttə ki, bunlar özü özlüyündə də böyük əməllər sayılır, əzəmətli əməllər sayılır. Amma əsasən, yəni insan peşman olmasıdır, tövbə etməsi və bununla yanaşı, yaxşı əməlləri çoxaltmalıdır ki, o günahın izini tamamilə silsin. Sual verilir ki, cadu rüqyə ilə açılmaya bilən, bir də yedirilən və ya başqa formada edilən cadu rüqyə etmə qaydası nədir? Həmçinin insan necə təvəkkül etməlidir ki, cadu təsir etməsi bundan qorxuya düşməlidirmi? Bəli, əlbəttə ki, rüqyə ilə, insan Quran oxuması ilə, yəni bu təmizlənə bilir. Yəni qaydası, yəni xüsusi bir qayda yoxdur. Yəni əsasən belə bir şeydə insanın sidq ürəklə Allaha yönəlməsidir. Dua etməsidir, yalvarmasıdır. Xüsusən də duanın qabul olunan vaxtlarda, gecə namazında, cümə günü, məğribə yaxın və həmçinin digər
duanın qəbul olunmaqlarda insanın Rəbbinə yalvarması, duanın qəbul olunacağına inanaraq bunu etməsidir. Və ən əsas da insanın əqidəsinin doğru düzgün olmasıdır. Yəni Allaha bağlanması, Allahdan qorxması, ümidini Allaha bağlaması, yəni başqasından qorxmaması, başqasına ümid etməməsi. Yəni nə qədər tövhidi, əqidəsi sağlam olarsa, bir o qədər də yəni bu kimi şeylərin təsiri azalır və ona təsir etmir. Və əgər yox ona toxunmuyubsa, insan əgər tövhid üzərində olarsa, ibadətləri yerində olarsa və eyni zamanda zikirləri vaxtı-vaxtında edərsə, yəni ona heç bir cadu toxuna bilməz. Sual verilir ki, sübh namazından sonra 45 dəqiqədən sonra 2 rükət namaz qılmaq lazımdırmı? 45 dəqiqə yox, gün doğandan sonra sübh namazı qılıb, gün doğub 10 dəqiqə və ya 15 dəqiqədən sonra 2 rəkat namaz qılmaq vacib deyil, müstəhəbdir. Yəni duha namazı deyilir. Əgər insan sübh namazından sonra Allahı zikr edərək oturarsa və gün doğduqdan sonra 2 rəkat namaz qılarsa, həcc və ümrənin savabını əldə edir. Sual verilir ki, dənizə və ya çaya girib çıxsam qusul sayılırmı? Əgər ağız burnunu yaxalamaqla və o niyyətlə insan girərsə suya, bütün bədənini su ilə əhatə edərsə sayıla bilir. Amma tam, yəni kamil qusul isə əvvəlində dəstəmaz almaqla olur. Sual verilir ki, Qurani kərimi təcvidlə oxumaq vacibdir, yoxsa müstəhəb? Yəni, qarilərə görə bu vacibdir, amma fəqihlərə görə isə müstəhəbdir. Yəni, fəqihlər deyir ki, Qurani təcvidlə oxumaq vacib deyildir. Yəni, sadəcə müstəhəb, yaxşı, bəyənilən bir əməldir. Sual verilir ki, qadın başı açıqdırsa, hicab geyinməyirsə, kişi qiyamət günü qadından sorumludur mu? Cavab verəcəkmi? Əgər bunu görüb, ona nəsihət etmirsə, dəvət etmirsə, başa salmırsa, əmr etmirsə, qadağan etmirsə, əlbəttə ki, sorumludur. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Mə min abdin yəstər'ihi illəhu rəiyyətən yamutu yəvmə yamutu və huvə qaşşun li rəiyyəti illə harramallahu aleyhil cənnə. Hər hansı bir rəiyyət sahibi öldüyü zaman rəiyyətinə xəyanət edərək ölərsə Allah Teala cənnəti ona haram edər. Yəni insan evində vacibləri buyurmazsa və həmçinin haramları görüb haramlardan çəkindirməzsə artıq xəyanət etmiş sayılır. Bu hədis ona aid olmuş olur. Yəni Allah Teala cənnəti ona haram edər. Yox, əgər əmr edibsə, çəkindiribsə və bununla yanaşı qadın özü itaat etməyibsə, onda ondan günah qaldırılır. Sual verilir ki, tərkibində 1,2% spirt ehtimalı olan kvas içmək olan. Bundan çəkinmək lazımdır, çünki çoxdur bu. Bu, yəni çoxdur. Çünki qayda olaraq, yəni bir şeyin çoxu sərxoş edərsə, onun azı da haramdır. Əgər 1,2% spirt olan kvası çox içərkən sərxoş edirsə, bunu bilənlərdən soruşmaq lazımdır. Əgər sərxoş edirsə, əlbəttə ki, olmaz. Sual verilir ki, bir də sual verilir ki, kiməsə söz vermişsən ki, ondan hansısa malı alacaqsan, almamışdan öncə almaq istədiyin şeyi daha ucuz büdcənə uyğun tapıb alırsansa, günah qazanmış olursan mı? Əgər danışıq olandan sonra, əgər sən daşınmaq istəyirsənsə, yaxşı olar ki, ona deyəsən, bir növ üzrxahlıq dilədikdən sonra olar. Amma yəni heç nə demədən, yəni verdiyin sözü yerinə yetirməməyin əlbəttə ki, yaxşı hal deyildir. Sual verilir ki, Nisə surəsinin 34-cü ayəsində qadınları döyün yazılıb, o barədə aydınlıq gətirə bilərsiniz, zəhmət olmasa. Yəni orada yəni Allah Teala
yani asilik eden, yani itaatsizlik eden, yani kadının yani muhalecesini bildirir. وَاللَّاتِ تَخَافُونَ نُشُوزَهُنَّ فَعِظُوهُنَّ O kadınlar ki onların itaatsizliğinden korkursunuz. Yani birinci muizeni deyir Allah-u Teala, muize. Yani vurmak birinci gelmir. Muize. Muize de nedir? Cennet ve cehennemi hatırlatarak ona nəsiyyət etməkdir. Əgər sən itaat etsən, səni cənnət gözləyir. Əgər asilik etsən, yəni günah qazanmış olursan və cəhənnəm var, ümumi bu barədə danışılmasıdır. Əgər bu fayda verməsə, ikinci gəlir, vahcuruhun nəfil madacı, yataq yerlərinin ayrılmasıdır. Və üçüncü isə vadribuhun və vurun, Allah Teala buyurur. Yəni vurmaq təfsirdə gəlir ki, İç salmayacaq və yaxud ağrıtmayacaq dərəcədə vurulmasıdır. Yəni artıq karate oynaması yox. Yəni ağrıtmayacaq dərəcədə vurmasıdır. Sual verir ki, Qurani Kərim kitabının tərcüməsini bilmədən oxumaq olarmı? Oxuyub tərcüməsini bilmirik. Bəli, olar, amma yenə insan tədricən çalışmalıdır oxuduğu ayələrin ümumi mənasını anlasın, nə oxuduğunu bilməsi üçün. Sual verilir ki, dünya işlərində də bismillah deyilməlidir. Bəli, hər bir işdə. Hər bir işdə bismillah deyilməlidir. Sual verilir ki, səcdəyə gedəndə birinci əllər yoxsa dizləri qoymaq lazımdır. Ən güclü rəy hansıdır? Yəni, bu barədə ixtilaf var. Ona daha yaxın olan odur ki, birinci əllərin qoyulmasıdır. Çünki bir hədis var, Şeyx Albani Rəhməli onu həsənləşdirib və Peyğəmbər s.a.v. buyurur ki, dəvə kimi çökməyin, əllə gedin. Əllə gedin. Yəni, bu hədisi yəni Şeyx Albani Rəhməli Allah Həsən olduğunu deyir. Əgər həsəndirsə, yəni əməl olunacaq dərəcədədir. Hər namazdan əvvəl əzan və iqamə demək vacibdirmi? Yəni, vacibliyində ixtilaf var. Əgər cəmaatdırsa, 2-3 nəfərdirsə, artıq vacibdir. Amma tək adama isə ixtilaf var. Bəzi alimlər hətta tək adama da vacib olduğunu deyir və bəzilər isə tək adama əzanın müstəhəb olduğunu deyir. Amma iqamə isə bəli, hər bir halda vacibdir, deyilməlidir. Sual verilir ki, bildiyimizə görə dinimizdə İslami titullar var. Misal üçün, İmam, Axund, Hafiz, Mühəddis və s. Bəs Şeyxülislam kimlərə deyil? Yəni, əvvəllər Şeyxülislam bütün elmləri və yaxud da bir çox elmləri özündə əhatə edən insana deyilir. Necə ki, İbn Teymiyyə rahimehullah kimi, hətta İbn Həcərə də Şeyxülislam deyilir. Amma sonradan isə artıq yəni bir idarənin böyüyünə belə bir ad verilmişdir, qurumun böyüyünə. Amma əvvəllər isə elmi olan insana, o elmləri, müxtəlif növ elmləri özündə əhatə edən insana deyilirdi. Məsciddə namaz qılıb qurtararkən arxamızdakı şəxs hələ qılıb qurtarmayıbsa yerimizi dəyişmək olmaz deyirlər. Bu doğrudur. Dəyişmək olur, amma sutra olmaq baxımından dəyişməmək daha yaxşıdır. Yəni, namaz qılan insanın qarşısına keçmək olmaz. Amma yeri dəyişmək ona aid deyildir.
Kur'an'ı səhv oxunmağın günahı var mı? Əgər insan bilə-bilə səhv oxuyursa, bəli var. Namazın birinci yoxsa ikinci rükətindən qalxdıqda əllər qaldırılır. İkinci rükətindən qalxdıqda qaldırılır. Sual verilir ki, namazda əlləri sinədə yoxsa aşağıda bağlamaq lazımdır. Yəni, çox aşağıda yox, demək olar ki, sinədə. Çünki Vail ibn-i Hücur radiyallahu anhudan gələn hədisdə, yəni Səhih Müslümdə keçir, əllərin belə tutulması gəlir. Əllərin belə, əgər belə tutulursa, demək, əl aşağı düşmür. Əl aşağı düşmür, belə tutularsa. Deməli, əllər yuxarıda bağlanır. Evli ola-ola qəlbində başqasını sevmək günahdır mı? Bəli, belə bir şey olmaz, icazəli deyildir. Məxluqatdan qorxan zaman nə etməliyik? Bu qorxu, yəni, hardan gəlir? Yəni, bəzən ola bilər, təbii qorxu olsun. Yəni, ola bilər, insan ilandan qorxması, yaxud da vəhşi heyvandan qorxması. Yəni, bu təbii, yəni, burada bir problem yoxdur. Yəni, onun daha şiddətli olmasında problem vardır. Yəni, ona görə insan qorxunu artırmamalıdır. Yəni, onu da itirmək üçün qədərə olan imanını gücləndirərsə, qəlbindən başqa qorxular inşallah ki, çıxar. Sual verilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən şəfaat istəmək deyirlər ki, olar. Məsələn, Malik Hənəf məzhəbi icazəli görür. Budur. Buna heç bir dəlil yoxdur. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmdən şəfaat istəmək, yəni belə bir şey, buna heç bir dəlil yoxdur. Yəni, sən şəfaati Allahdan düzgün forması necədir? Allahım, sən Peyğəmbər sallallahu aleyhi və səlləmi mənim üçün şəfaat edənlərdən et deyə bilərsən və onun şəfaətinə nail olanlardan et deyə bilərsən. Amma Peyğəmbər sallallahu aleyhi və səlləmdən deməyin ki, mənə şəfaat et artıq öldükdən sonra, əlbəttə ki, bu doğru deyildir. Çünki şəfaətin şərtləri vardır. Yəni, birincisi, Allah-u Teala'nın izninin olması. İkincisi, Allah-u Teala'nın şəfaət edəndən razı qalması. Əlbəttə ki, Allah-u Teala Peyğəmbər sallallahu aleyhi və səlləmdən razıdır. Və üçüncü isə şəfaət olunandan razı olmasıdır. Əgər Allah-u Teala şəfaət edilən kimsədən razı deyilsə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm olsun başqaları heç kim şəfaət edə bilməz. Əgər şəfaət ediləcək kimsədən Allah-u Teala razı deyilsə. Deməli, şəfaətin hasil olması üçün bu üç şərt vardır. Deməli, Allah-u Teala'nın şəfaət edəndən razı qalması, şəfaət ediləcək kimsədən razı qalması və bir də Allah-u Teala'nın izni olması. Əgər Allah-u Teala'nın izni olmasa, kimsə şəfaət edə bilməz. Sual verilir ki, qəbristanlıqda dəbdəbəli baş daşları qoyma müsəlmana yaraşır mı? Əlbəttə ki, belə bir şeylə haramdır. Allah Rasulü sallallahu aleyhi və səlləm Əli radiyallahu anhüya bir iş tapışırmışdı, bir vəzifə vermişdi. Və demişdir ki, yəni bir qarışdan hündür qəbir gördünsə, onu sındır. Əgər şəkil gördünsə, onu cır, onu itir, demişdir. Deməli, bütün bunlar hamısı artıq haramdır və ölüyə də buna görə əzab verilir. Əgər o ölən insan bu işlərdən çəkindirməyibsə, həyatında ikən insanları belə icazəli olmayan işlərdən çəkindirməyibsə və onların etdiyi bu əməllərə görə də bunlar özləri də günah qazanır, bunu etdiklərinə görə həmçinin ölüyə də əzab verilir. Sual verilir ki, Allah səni islah etsin, etməsə həlak etsin, belə dua etmək olarmı? Yəni, ikinci hissəsinə ehtiyac yoxdur. Sən islahı istə və bu kifayətdir.
Sual verilir ki mesela bir insan savab iş görür, ağaç su varır, amma namaz kılmır, onun bu əməli qabuldur mu? Yəni əsas olan əməli insan etməlidir. Əsas yəni namazın qılınmasıdır. Çünki qiyamət günü ilk baxılan əməl namaz olacaq. Namazı yaxşı olubsa, digər işlər də yaxşı olur. Əgər namazı problemli olubsa, digər işlərin də demək olar ki, bir faydası olmaya bilər insana. Ruzi duasını yazıb evdən asmaq düzgündür mü? Xeyr, düzgün deyilir. Bu həm şirk ola bilər, ən azı da bidətdir. Ən azı bidətdir, haramdır. Əgər orada başqa şeylər yazılıbsa, cizmaqara olur şirk. Yo, əgər dualar, sünnədə gələn dualar və yaxud da Quran ayələri olubsa, yenə olmaz, yenə haramdır. Çünki belə bir şey Allah Rasulü sallallahu aleyhi və sallam və sahabələrinə heç kəs bunu etməyibdir. Bununla kifayətlənir. Allah Teala işləyib yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və səlləm.